5-ci imam Məhəmməd Baqir əleyhissalamdır. Əzizlər, Səfədiyə məxsus Əl-Vafi Bilvəfiyyat kitabı, səhifə 77, 1575-ci tərcüməyə hal. Onu tanıtdırdıqdan sonra gəlib bura çatır. O, elə bir kəs idi ki, elmi, fikhi, dindarlığı, etibarlılığı və liderliyi özündə cəm etmişdi. Ona görə də xilafətə layiq idi. Bilirsiniz ki, onlar üçün ən prioritet məsələ Allah Rəsuluna canişinliydi. Onlar arasında istək duyulan biri həqiqətən də var idi. Bəs nə üçün bu baş vermədi, o başqa məsələdir. Gəlin, baxaq, Vəfiyyatul-Əyan İbn Xəlləqanın 4-cü cild, səhifə 174. Əzizlər, Məhəmməd Baqir əleyhissalam. Baqir alim, lider, böyük bir şəxsiyyət idi. Ona Baqir deyilməsinin səbəbi bu idi ki, o elmdə genişlənmişdi. Və onun barəsində şair belə deyir. İndi gəlin Təhsibul Əsma-i və Sifat kitabına baxaq. Əzizlər, səhifə 157. Baqir kimi tanınan Qureyşli Haşimi Əbu Cəfər Məhəmməd ibn Əli ibn Hüseyn ibn Əli ibn Əbu Talib ona görə Baqir adlandırılmışdı ki, o elmi parçalamışdı. Habelə elmin əsasını tanımış və onun gizlini bilmişdir. Bax, bu bizim imamlarımızın xarakteristikasıdır. Allahın salamı olsun onlara. O, tabeyi, uca, imam və bacarıqlı idi. Onun ucalığı üzərində icma var. Mədinənin sayılıb seçilən fəqihlərindən və imamlarından idi. İndi isə baxaq Siyaru Ə'lamin Nübəla kitabına cild 4, səhifə 401. Əbu Cəfər Baqir. O, seyyid və imam idi. Əlbəttə, onlar burada imam deyərkən siyasi imam nəzərdə tutmurlar. Burada imam deyərkən elmi cəhətdən imam nəzərdə tutulur. 402-ci səhifədə deyir, Əbu Cəfərin Baqir kimi məşhurlaşmasının səbəbi budur ki, o elmi yarıb onun gizlin və əsasına vaqif idi. İmam idi, müştəhid idi, Allahın kitabını oxuyurdu, dəyəri də uca idi. Lakin Quranda İbn Kəsir və onun kimilərin dərəcəsinə çatmamışdı. Bəli, o belə düşünür və belə etiqad bəsləyir. Lakin kim idi? Müsəlmanların imamlarından. Nisai və başqaları onu Mədinədə tabin fəqihlərdən saymışdır. Və hafizlər, yəni hədis hafizləri ittifak ediblər ki, Əbu Cəfəri dəlil gətirmək olar. Yəni o, Allahın Rəsulundan bir rəvayət edərsə, nədir o, hə? Höccətdir. Və vasitə soruşmağa ehtiyac yoxdur. Çünki İmam Baqir hicrətin 114-cü ilində idi. Allah Rəsulü isə hicrətin 11-ci ilində vəfat etmiş. İndi fasilə nə qədərdir? Tam bir əsr. Nə deyirlər, hə? Hə? Bu cür idi. Əl-Bidayə və Nihayə, cild 13, səhifə 72. Deyir, Əbu Cəfər, Məhəmməd, anası filan. Diqqət et, bax, burasını yaxşı diqqət et. O, elm, əməl, ibadət, nəsəb və şərəf baxımından bu ümmətin ən tanınmış kəslərindən idi. Bunu İbn Kəsir deyir. O, Şiyə tayfasının iddia etdiyi imamlardan biridir. Bu isə İbn Teymiyyə. 2-ci cild, səhifə 552. Deyirəm, onun dediyinə gəlincə, yəni hillini nəzərdə tutur. Qeyd edib ki, o 1000 rükət namaz qılırdı, yəni İmam Səccad. Daha öncə də qeyd olundu ki, bu mümkün deyil. Bir halda ki, bu şəriətlə bəyənilməyən tərzdə olsun. Yəni məşəqqətdir, yəni İmam Səccad əgər belə bir iş görübsə, bəyənilən şey olub, yoxsa bəyənilməyən? Yaxud qeyri-mümkün bir şeydir. Ya ağla əsasən qeyri-mümkündür, yaxud etmişsə də məkruh bir əməldir. Bir sözlə, bunu məziyyət özəlliyi kimi qeyd etmək düzgün deyil. Ha belə Peyğəmbərin onu abidlərin ağası adlandırmasını qeyd etməsinin də əsası yoxdur. Çünki bunu elm və din əhlinə heç kəs rəvayət etməyib. Əbu Cəfər Məhəmməd ibn Əli tanınmış elm və din adamlarından idi. Onun Baqir adlandırılmasının səbəbi buna görə deyil idi ki, çoxlu səcdələr səbəbindən alnı yarılmışdı. Elmi yardığına görə idi. Öz dövrünün alim kəslərindən olmasına gəlincə buna dəlil lazımdır. Onunla eyni dövrdə yaşayan Zöhrə ondan daha elmli idi. Vəssalam, əvvəlcə rədd edir. Bacara bilmədikdə zəif hesab edir. Gücü çatmadıqda da başqasını daha elmli bilir. İndi metod və üslubu görürsüz də, hə?